bu hafta Star Life'da. Ben DJ Burak Yeter. Şu anda Star Life magazindesiniz. Bütün Azerbaycan'a sevgiler. Da bundan yaxşı sürpriz. Hansı məşhurlar övladlarına toy elədilər? Toy çox çətin bir şeymiş. Həyəcanlı bir şeymiş. Qeyri-adi, mən onları Amerikaya, başqa planetə gəzməyə göndərən deyirəm. Mənim də balam xoşbəxt olsun. Sənət adamlarının xanımları qısqanc olmamalıdır. Zabar məlumdən sevib ailə qurmuşsunuz. Sözsüz, sözsüz. İstəyirsən il ərzində 15 dənə konsert də vermək olar. Sənət dünyasına daha bir itki. Məhkəm getmədi bu həyatda. Elə bir ki, yanımda olanlar azalır.